Mən həmişə fəxr etmişəm. Bu gün də fəxr edirəm ki, mən Azərbaycanlıyam. Yaşayıram gəlir nəfəsim Vətən uğrunda döyülür nəfsim Sona qədər ölkəmə bağlıyam Çünki mən Azərbaycanlıyam Ürəyimdə coşur doğma nəğmələr Vətən sevgisində dəli qanlıyam Qəlbimdə əbədi Salam, hər vaxtınız xeyirli olsun istəkli televiziya tamaşaçılarımız, studiyamızın qonaqları, oyunumuzun iştirakçıları və bizi dünyanın hər yerindən izləyən, intellektuallarımızla birgə həyəcanlanan əziz soydaşlarımız. Hamınızı salamlayırıq. Mən Azərbaycanlıyam Milli Bilik Yarışması növbəti buraxılışı ilə efirdədir. Növbəti dəfə hər biri öz-özlüyündə mən qalib olmalıyam əqidəsi ilə buraya toplaşan 10 intellektualımızla birlikdə Azərbaycanı tanıtmaq üçün tanımağa çalışacaq. Görürəm ki, iştirakçılarımız bilik savaşına hazırdırlar. Biz də onlarla yarışmağa hazırıq. Belə olan halda növbəti maraqlı oyunumuza start verib təqdimata keçmək istəyirəm. Beləliklə, tanışlıq. Seyfəli Nuriyev Fərid Ağazadə Talih Muradov Cavad Əliyev Pərvin Əhmədli Nail Həsənov Xəyalə Neymətli Sərhəd Bayramlı Səyyad Yusifli Orxan Yusifov Hörmətli tamaşaçılar, iştirakçılarımızla tanış olduq. Sırada isə təşəkkürlərimiz var və mən ilk olaraq yarışmamızın birbaşa təşəbbüskarı olan Azərbaycan Respublikası Gənclər və İdman Nazirliyinə təşəkkürümüzü bildirmək istəyirəm. Gənclərimizə hədiyələri təqdim edən və bizə hər cür texnoloji dəstək verən Azərbaycan Respublikası Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Nazirliyinə də təşəkkürümüzü bildiririk. Azərbaycan Respublikasının Təhsil Nazirliyinə də təşəkkürlərimiz var.
Və əlbəttə ki, yarışmamızı ölkəmizdə və onun hüdudlarından kənarda milyonlarla tamaşaçılara yayımlayan Azərbaycan televiziyasına dərin təşəkkürümüzü bildiririk. Təşəkkürlərimiz bu qədər. İndi isə, əziz intellektuallarımız, mən sizə oyunumuzun şərtləri haqqında məlumat vermək istəyirəm. Bizim yarışmamız 3 turdan ibarətdir, seçim, oyun və final turlarından və oyun əsnasında mən hər turun qaydaları haqqında sizə məlumat verəcəm. Amma ilk seçim turumuz olduğu üçün onun haqqında danışmaq istəyirəm. Seçim turumuzun qaydaları isə belədir. Mən seçim sualını səsləndirirəm. Vaxt getdi deyirəm, studiyada zil səs səslənir. Və yalnız bu səsdən sonra siz düymələri basırsınız və kimin işığı birinci yansa, o cavab vermək hüququ qazanır. Düzgün cavab verilsə, oyunçu bura dəvət olunacaq və biz artıq oyun turumuza keçəcəyik. Şərtlər aydındırsa, aydındır şərtlər, aydındır. Diqqətli olun, seçim sualı səslənir. Sual belədir. Bu yerin adının mənşəyi və anlamı barədə müxtəlif tədqiqatçılar fərqli fikirlər söyləmişlər. Bəzi fikirlərə görə Qobular diyarı, uçsuz-bucaqsız düzənlik, saysız-hesabsız təpələr arasında torpaq uçunlarının əmələ gəlmiş yarğanlar və dərələrdir. Digər versiyaya görə bu yerin adı Kəbristan olmuşdu. Söhbət hansı qədim diyardan gedir? Vaxt getdi. Seyfəli Nuriyev birinci olub. Seyfəli, buyurun sizin cavabınız, mikrofonuna zəhmət olmasa. Mənim fikrimizə bu Qobustandır. Qobustan deyirsiniz və bu həqiqətən də Qobustandır, düzdür. Hörmətli tamaşaçılar, bugünkü yarışmamızın ilk iştirakçısı Seyfəli Nuriyevdir. Seyfəli, buyurun. Seyfəli, xoş gördük, uğurlar arzulayırıq sizə və gəlin özünüzü təqdim edin qısaca olaraq. Mən Nuriyev Seyfəli Lətifoğlu, 2000-ci ildə Sabirabad rayonu Əlcanlı kəndindən alınmışam. 2006-cı ildə həmin kəndin Niyaz İsmailov adına tam orta məktəbin birinci sinifinə daxil olmuşam. 2013-cü ildə təhsilimi Nərman Nərmanov adına Sabirabad şəhər 2 sayılı məktəb liseydə davam etdirərək, 2017-ci ildə qəbul imtihanında iştirak edərək Prezident yanında Dövlət İdarəçisi Akademiyasının Dövlət və Bələdiyyə İdarəetməsi ixtisasına qəbul olmuşam. Hazırda həmin ixtisas üzrə birinci kursda təhsil alıram. Maraqlarım müxtəlifdir. Müxtəlif idman növləri ilə maraqlanıram. Boş vaxtlarımda kitab oxumağa, musiqiyə qulaq asmağa başlayıram. Mən Azərbaycanlıyam da daxil olmaqla müxtəlif intellektual oyunlarla maraqlanıram. Maraqlarım bu qədər. Aydındır. Siz kim olmaq istəyirsiniz? Bax, təbizi dediniz, sadəcə olaraq onun... Konkret əslində olmaq istədiyim iş ixtisasımla əlaqəli deyil elə də. Amma yəni, ixtisasımla uyğun bəzi vəzifələr var ki, onlarda da çalışmaq istəyərdim. Mən əsas istəyimi dövlət idarələrində müxtəlif vəzifələr tutmalıdır. Yəni, sistemdə işləmək istəyirsiniz bir də? Elə demək var, bəyəm. Dövlətinizə qulluq eləmək üçün. Neçə bal yığmışdınız? 636. 636. Seyfəli, sizə uğurlar arzulayırıq və biz oyun turundayıq. Oyun turumuzun qaydaları isə belədir. 5 mövzumuz var. Dil və ədəbiyyat, tarix və etnografiya, coğrafiya, mədəniyyət və incəsənət və ümumi mövzu. Bu 5 mövzudan siz yalnız 3-ünü seçə bilərsiniz. Çünki hər mövzuda 3 sual var və 9 suala cavab verməli olacaqsınız. 2 dəfə zala müraciət edib kömək götürə bilərsiniz və düşünməyə 20 saniyə vaxt veriləcək sizə. Şərtlər aydındırsa, gəlin keçə mövzu seçiminə. Tarix və etnografiya. Tarix və etnografiya. Seyfəli tarix və etnografiyanı seçdi və biz Seyfəli ilə tarix və etnografiya mövzusunda oyunumuza başlayırıq. Və birinci sual. 14-cü əsrin sonlarında Seyidi Əlidən sonra Şəki hakimi kim oldu? Vaxt gedməsin, mənim üçün də Seyidi Əhməd. Seyidi Əhməd, yəni Seyidi Əlinin oğlu. Tamamilə doğrudur. Növbəti sual. 1918-ci il avqustun 1-də Daşnak Sağ Əsər Menşivik bloku İngiliz konsulu Makdonalin yaxınından iştirakı ilə Bakıda təşkil etdikləri hökumət necə adlanırdı? Vaxt gəlməsin, Sentrakaspi diktaturası. Sentrakaspi diktaturası. Sentrakaspi və Soveti Müvəqqəti İcraiyyə Komitəsi Rəhsət Heyəti diktaturası. Onun tam adı idi, düzdür. Və üçüncü sual. 17-ci əsrin ikinci yarısının tarixçisi olan bu şəxs 1645-ci ildə 2-ci Şah Abbasın baş tarixçisi təyin edilmiş,
Sonralar isə saray vəziri olmuşdu. Onun ən məşhur əsəri Tarix Vahid Abbasnamə idi. Söhbət kimdən gedir? Vaxt getdi. Vaxt getdi. Əsərin adı Tarix Vahid. Tanışdı. Aha. Bir hissəsi, adın digər hissəsini tamamlaya bilmirəm. Məhəmməd Tahir Vahid demək istəyirəm. Qəbul edeyim? Edim. Adını tam dediniz, hansı hissəni nəzərdə tuturdunuz? Əslində, Məhəmməd Tahir hissəsini dəqiq yadıma sala bilmirdim. Amma yadınıza saldınız və bu Məhəmməd Tahir Vahiddir, düzdür. Tarix və etnografiyada olan 3 suala cavab verdi. Seyfəli, mövzunu dəyişməliyik, buyurun. Coğrafiya mövzunu seçməliyik. Coğrafiya. Seyfəli coğrafiyanı seçdi və biz coğrafiya mövzusunda oyunumuzu davam etdiririk. Sual belədir. Bazar yurt, Tufan dağ, Şah dağ, Bazar düzü. Sadalanan zirvələrdən hansı Baş Qafqaz silsiləsində yerləşmir? Vaxt getməsin, mənim fikrimdə Şahdağ silsiləsi. Şahdağ. Yəni Şahdağ. O yan silsiləsinin zirvəsidir. Yan silsiləsinin zirvəsidir. Tamamilə doğrudur. Növbəti sual. Respublikamızın ərazisi neçə tektonik zonaya ayrılır? Vaxt getməsin, mənim fikrimdə 5. Bizim fikrimizcə də 5 zona. Zonadır. Tektonik zonu var Respublikamızın ərazisində. 5, düzdür. Və üçüncü sual. Dəmir aparan çayın hövzəsində 3277 metr yüksəklikdə yerləşən bu göl Respublikamızın ən yüksək dağlıq göllərindəndir. Buzlaq, moren mənşəli olan bu göl hansıdır? Vaxt getsin. Vaxt getdi. Seyfəli, vaxt bitdi. Ağlıma sadəcə... Bu məşhur göldür. Ağlıma Tufan göl gəlir. Tufan göl, başqa... Ağlımıza Tufan göl gəlir. İndi qəbul edə cavabınız. Edim. Qəbul etdim. Bu, Tufan göldür. Düzdür. Həcanlısınız, Seyfəli? Biraz. Biraz, həcanlanmayın. Hər şey yaxşı gedir. Və uğurlar onu keçdiniz. Və üçüncü mövzu. Dil və ədəbiyyat oynamaq istəyir. Dil və ədəbiyyat. Seyfəli dil və ədəbiyyatı seçdi və biz dil və ədəbiyyat mövzusunda oyunumuzu davam etdiririk. Sual belədir, Seyfəli. İgidcəsinə sözündə vurğu neçənci hecəyə düşür? Vaxt edməsin, ikinci hecəyə. Çünki... Cəsinə vurğu qəbul etməyə şaşırtsa da. Düzdür. Növbəti sual. Sual belədir. Ola bilsin ki, sabah hava yağmurlu olacaq. Bu cümlədə işlənən ara söz hansı məna növündədir? Vaxt gəlməsə, mənim fikrimizə güman şübhə bildirən ara sözlərə aiddir. Şübhəsiz ki, sizin cavabınız düzdür. Növbəti sual. Səadət Hürü nənəni Fəxrəddinin yanına göndərib bu xəbəri ona çatdırır. Mahmud bəy Gülbaharı və Səadəti arxayın edir ki, Rüstəm bəyin Fəxrəddini öldürməsinə imkan verməyəcəkdir. Bu remarka hansı əsərdəndir? Vaxt getdi. Remarka bilirsiniz də nədir? Səadət Dürü nənəni Fəxrəddini yanına göndərir. Mahmud bəy Gülbahar Səadət Rüstəm bəy. Əslində, versiyam var. Hansı? Müsibəti Fəxrəddin. Sizin versiyanızı qəbul edim mi? Edim. Müsibəti Fəxrəddin. Bəlkə cavabınız? Müsibəti Fəxrəddin. Bu, Nəcəf bəy Vəzirovun Müsibəti Fəxrəddin faciəsidir, düzdür. Və Seyfəli, siz finaldasınız. Biz sizə finalda uğurlar arzulayırıq. Çox sağ olun. Finalda görüşənədir. Əziz tamaşaçılar, biz isə keçid alırıq növbəti seçim durumuza.
Sual belədir. Bu rayonun mərkəzi Bakı-Astara avtomobil yolunun 210-cu kilometrliyində yerləşir. Azərbaycanın qədim yaşayış məskənlərindən olan rayon ərazisində Eneolit dövrünə aid Əli Kömək Təpə və Mişar Çay yaşayış yerləri yerləşir. Sözü gedən bu rayonumuz hansıdır? Vaxt getdi. Nail Həsənov birinci oldu. Nail, buyurun cavabınız. Mənim fikrimcə bu Neftçala rayonudur. Neftçala rayonu. Səhvdir cavabınız. Bu Neftçala deyil. Vaxt getdi. Fərid Ağazadə. Fərid. Mənim fikrimcə bu Cəlilabad rayonudur. Bəli, bu Cəlilabaddır, düzdür. Hörmətli tamaşaçılar, növbəti iştirakçımız Fərid Ağazadədir. Fərid, buyurun. Fərid, xoş gördük. Xoş gördük. Uğurlar sizə. Və gəlin sizinlə tanış olaq. Mən Ağazadə Fərid Kamiloğlu. 1999-cu ildə Sabirabad rayon. Sabirabad rayonlarında olmuşam. 2006-cı ildə 4 saylı Mükəlli Müşfi məktəbində oxuyub. 2017-ci ildə məktəbi bitirmişəm. Hobbilərim futbol oynamaqdır, dostlarımla gəzməkdir. Belə. Nu, belə deyək, dostlarımızla gəzmək və futbol oynamaq hobbi deyil. Harada oxuyursunuz dediniz? Kooperasiya Üniversitesi. Kooperasiya Üniversitesi. İxtisasınız? Management. Management. Yəni, menedjer olacaqsınız. Hə. Sizə uğurlar arzulayırıq və gəlin keçək mövzu seçiminə. Tarix və etnografiya. Tarix və etnografiya. Fərid tarix və etnografiyanı seçdi və biz Fəridlə tarix və etnografiya mövzusunda oyunumuza başlayırıq. Sual belədir Fərid. Ağqoyunlu tayfaları siyasi birliyinin başçısı olan Pəhləvan bəy hansı nəsildən tayfadan indi? Vaxt getdi. Bəh. Vaxt getdi. Buyurun Fərid. Mən şimdə Bayandur əslində. Bayandur deyirsiniz. Bayandur, düzdür. Növbəti sual. 1752-ci ildə Şeyx Nizaminin qəbri yaxınlığında baş vermiş döyüş nəticəsində Tacı Çələbi xan qalib gələrək Qazax və Borçalını ələ keçirdi. Bəs buraya hakim kim təyin olundu? Vaxt getdi. Buyurun Fərid. Mənim fikrimcə oğul Ağakişi bəy idi. Hı? Ağakişi bəy. Kimin oğlu? Çələbinin oğlu Ağakişi bəy. Hacı Çələbi xanın oğlu Ağakişi bəy deyirsiniz. Düzdür cavabınız. Biraz zəhmət olsa, biraz aktiv olun, inamlı cavab verin ki, biz də tamaşaçılar da sizi eşidə bilək. Və üçüncü sual. 1919-cu ilin may ayında Azərbaycanın canıb bölgəsində yaradılmış və həmin ilin avqustunda ləğv olunmuş Qondarma Respublika hansı idi? Vaxt getdi. Vaxt getdi. Necə? Köməkdən istifadə eləyək. Köməkdən istifadə eləyək. Buyurun, bilən varsa kim kömək eləsin, özünüzü seçə bilərsiniz. Eyvaz Subov, Bakı Slavya Universiteti, Filologiya Jurnalistik Fakültəsi, 2-ci kurs. Fikrimcə Talış Muğan Respublikası. Talış Muğan Respublikası cavabı verildi. Qəbul edirəm. Qəbul edirsiniz. Hə. Mənə də qəbul edəyim cavabınızı. Siz də söhbət edin. Qəbul edirəm. Qəbul edirəm. Qəbul elədik.
1919-cu ildə Talış Muğan Respublikası adında Qondarma Respublika yox idi, deyildi. Bu Qondarma Respublikanın adı Muğan Sovet Respublikası idi. Muğan Sovet Respublikası idi. Söhbət 1919-cu ildən gedir və onun adı Muğan Sovet Respublikası idi. Çox təəssüf. Uğurlar sizə, üzr dilərim, çox sağ olun. Hörmətli tamaşaçılar, biz keçirik növbəti seçim turumuza. Sual belədir. Baş Qafqaz silsiləsinin cənub-şərq ətəklərində Respublika paytaxtından 118 km məsafədə yerləşən bu şəhər Azərbaycanın ən qədim tarixə malik şəhərlərindən biridir. Adı Yunan coğrafiyaşünası Ptolomeyin əsərində Kemahiyyə kimi də çəkilən bu qədim şəhər hansıdır? Vaxt getdi. Xəyalə neymətli birinci olub. Xəyalə xanım. Qəbələ. Qəbələ. Səhvdir cavabınız. Kemahiyyə, Kemahiyyə. Vaxt getdi. Cavad Əliyev birinci olub. Cavad, buyurun cavabınız. Fikrimcə bu Şamaxıdır. Kemahiyyə, Şamaxı, düzdür. Yarışmamızın növbəti iştirakçısı Cavad Əliyevdir. Buyurun. Cavad, xoş gördük. Necəsiz? Yaxşıyam, sağ olun. Siz necəsiz? Mən də yaxşıyam. Əhvalınız? Yaxşı da hər şey, sağ olun. Hazırsınız mı? Hazırım. Sizə uğurlar arzulayırıq. Çox sağ olun. Və özünüz haqqında məlumat verin bizə. Mən Əliyev Cavad, Əbdürəsənoğlu. 2000-ci ildə anadan olmuşam. 2006-cı ildə 145 nömrəli məktəbə qəbul olmuşam. Daha sonra 2010-cu ildə Türkiyə Dəyanət Vəqfi Başı Düş Liseyinə qəbul olmuşam. 2017-ci ildə də Türkiyə Dəyanət Vəqfi Başı Düş Liseyinə bitirmişəm və TQTK imtihanından 700 bal toplamışam. Və indi də İqtisad Universiteti Beynəlxalq İqtisadiyyat Məktəbi Fakültəsinin maliyyə ixtisasında təhsil alıram. 700 bal toplamışsınız deməli. Bəli. Və mən səhv eləmirəmsə, ötən il elə sizin liseyin şagirdi Fərid Hüseynov 700 bal toplamışdı və bizim yarışmamızın ötən mövsümümüzün ilin qalibi olmuşdu. Bəli. Və hal-hazırda o Macaristanda oxuyur, ali təhsilini orada davam etdirir. Və biz də sizə bugün yarışmamıza uğurlar arzulayırıq. Çox sağ olun. Cavad, gəlin birbaşa mövzu seçiminə keçək. Coğrafiya. Coğrafiya. Cavad coğrafiyanı seçdi və biz Cavadla coğrafiya mövzusunda oyunumuza başlayırıq. Cavad, gərzəkli meyvəçilik üzrə ixtisaslaşmış iqtisadi coğrafi rayon hansıdır? Şəki Zaqatala. Düzdür. Növbəti sual. Mülayim hava kütlələrinin bu yarım tipi Qərbi Sibir, Qazaxıstan və Rusiyanın Avropa hissəsində yaranır. Qış aylarında Azərbaycan ərazisinə daxil olduqda havanın temperaturu aşağı düşür, yağıntıların miqdarı qismən artır. Söhbət hansı hava kütlələrindən gedir? Mülayim kontinental. Mülayim kontinental hava kütlələrindən Bəli. Gedir söhbət deyirsiniz və düz deyirsiniz. Üçüncü sual. Bu silsilə Murovdağdan Cənub-Şərqə doğru uzanaraq Araz çayına qədər davam edir. Böyük Kir zirvəsi də məhz bu silsilədə yerləşir. Sözü gedən bu dağ silsiləsi hansıdır? Qarabağ silsiləsi. Qarabağ silsiləsi. Tamamilə doğrudur. Belə, siz də fikirləşirsiniz. Kaş ki, coğrafiyada 3 sual yox, 6-7 sual. Bəli. Amma təəssüflər olsun ki, bizdə hər mövzuda 3 sual var və mövzunu dəyişməliyik. Tarix və etnografiya. Tarix və etnografiya. Cavad tarix və etnografiyanı seçdi və biz tarix və etnografiya mövzusunda oyunumuzu davam etdiririk. Cavad, 1748-1767-ci illərdə hakimiyyətdə olmuş 1-ci Mirzə Məhəmməd xan hansı xanlığın hökmdarı olub? Vaxt keçsin. Vaxt getdi.
Cavad, vaxt bitdi. Versiyam var əslində. Bakı xanlığı versiyası var. Qabul eləyim. Eləyin məncə Bakı xanlığı olar. Sizə eləyim. Eləyin. Elədim. Bakı xanlığı düzdür. Amma tərəddüdlə cavab verdiniz. Bəli, biraz yadımdan çıxıb tarıq əslində. Aydın. Növbəti sual. 1484-cü ilin aprelində baş vermiş bu döyüşdə Ağqoyunlu Yaqub Paşağın göndərdiyi hərbi qüvvə üsyançıları məğlub etdi. Topal Əhmədin öldürüldüyü bu döyüş hansıdır? Vaxt keçsin. Vaxt getdi. Əslində versiyam var, amma tam yadıma düşmür, qara bir şey idi, qarabulaq kimi bir şey idi. Əmin deyiləm. Mən köməyə istifadə eləmək istəyirəm əslində. Eləmi? Tərəddüdləyəm çünki. Aha. Hə, qarabulaq yaxınlığında döyüş. Siz dediniz qarabulaq döyüşü. Elə? Qarabulaq kəndi yaxınlığında döyüş. Qarabulaq döyüşü kimi də qəbul edirəm cavabınızı. Düzdür. Bu, Qarabulaq kəndi yaxınlığında döyüşüydü. Düzdür. Və üçüncü sual, tarix və etnografiyadan sual belədir. Azərbaycan Xalq Cümhuriyyəti dövründə 1918-ci il dekabr ayının 25-də baş qərargah rəisi təyin edilən şəxs kim idi? Vaxt getdi. Vaxt bitdi cavab. Təəssüflər olsun, yadımdan çıxıb həqiqətən də. Zalın köməyi var. İki variant arasında yəməsində, amma zalın köməyini istifadə edəcəm. Hansı variantlar arasında qalmışsınız? Yox, əmin deyiləm o variantlardan, yəqin ki, səhvdirlər. Səsləndirmək istəmirəm, belə deyim. İstəmirsinizsə, buyurun. Əli Cəfərov, Azərbaycan Dövlət İqtisad Universiteti, Maliyyə 1-ci kurs. Mənim fikrimcə bu Süleyman bəy Sulkeviç. Qəbul edirəm. Süleyman bəy Sulkeviç deyir qonağımız. Qəbul edirsiniz. Bəli, bəli. Bu variant sizin variantlarınız arasında var idi mi? Amma nəsə demədiniz onları. Və bir köməyiniz getdi. Bu isə Süleyman bəy Sulkeviç idi, düzdür. Siz öz fakültə, oxuduğunuz ixtisasınız fakültəniz haqqında ətraflı məlumat verə bilərsiniz? İqtisad Üniversitesində Beynəlxalq İqtisadiyyat Məktəbi fakültəsinin maliyyə ixtisasında təhsil alıram. Beynəlxalq İqtisadiyyat Məktəbi İqtisad Üniversitesi daxilində ingilis dilli təhsilə təhsil verən təhsil ocaqdır. Siz ingilis dilində təhsil edirsiniz? Bəli, bəli. Maliyyə ixtisası da onun 5 ixtisasından biridir. Aydın. Yəni ingilis dilində siz sərbəst danışırsınız yəqin. Bəli. Bəli. Yəni, birinci kursuq, yavaş-yavaş, ona görə. Aydın. Cavad, bu tarix və etnografiya mövzusu idi və üçüncü mövzu. Dil və ədəbiyyat. Dil və ədəbiyyat. Cavad dil və ədəbiyyatı seçdi. Biz Cavadla dil və ədəbiyyat mövzusunda oyunumuzu davam etdiririk. Sual belədir. Vətən oğlu, sən keçilməz cəbhələrdən keçdin. Bu nümunədə xitab nə ilə ifadə olunmuşdur? İkinci növ təyin söz birləşməsi. İkinci növ təyin söz birləşməsi ilə. Düzdür. Sual belədir. Ehtiyatla sözündə vurğu neçənci hecaya düşür? Üçüncü hecə. Niyə? Ehtiyatla. Üçüncü. Yəni, mən niyə soruşdum? Niyə? La şəkilçisi vurğu qəbul etmir. Ona görə üçüncü hecaya düşür. Düzdür. Və üçüncü sual. Ol Gül-i Xəndanı görmə mümkün olsaydı mənə, sən tək, ey bülbül, gülüstanə güzar etməzmidim? Bu beyt Məhəmməd Füzulinin hansı qəzəlindəndir? Vaxt getsin. Vaxt getdi. Thank you.
edəcəm. Necə? Köməkdən istifadə edəcəm. Köməkdən istifadə edəcəksiniz. Bilən varsa, xanım, bəlkə... Ya? Birinci otun... buyurun, buyurun. Həsənzadə Rasim, Azərbaycan Dillər Universiteti. Cavab, əql yar olsaydı qəzəldi. Rasim deyir ki, bu əql yar olsaydı qəzəlindən. Mən qəbul edirəm. Qəbul edirsiniz. Bəli. Bu qəzəl haqqında və Məhəmməd Füzulinin yaradıcılığı haqqında ümumiyyətlə məlumatınız var? Bəli, bəli. Məhəmməd Füzuli haqqında var təbii, amma qəzəli oxumamışam özüm desin. Qəzəli oxumamışsınız. Bəli. Çox gözəl bir qəzəldir. Adından görürəm ki, bəli, onu oxuyarsınız. Bu qəzəlin adı əql yar olsaydı, düzdür. Çox sağ olun. Rasmi köməklə siz finala keçdiniz. Təbrik edirəm sizi. Buyurun. Cavad, finalda sizə uğurlar arzulayıram. Çox sağ olun. Çox sağ olun. Buyurun. Və biz hörmətli tamaşaçıları keçid alırıq növbəti seçim turumuza. Sual belədir. Bəzi tədqiqatçılara görə bu rayonun adı yardam sözündən yaranıb və xalqın, ulusun bir hissəsi deməkdir. Bu inzibati rayon hansıdır? Vaxt getdi. Nail Həsənov birinci olub. Nail, buyurun cavabınız. Bu yardımlı rayonudur. Yardımlı. Yardımlı. Bəli, bu yardımlı rayonudur. Düzdür. Əziz tamaşaçılar, növbəti iştirakçımız Nail Həsənovdur. Nail, buyurun. Nail, xoş gördük və uğurlar arzulayırıq sizə. Təşəkkür edirəm. Və gəlin əvvəlcə tanış olaq. Mən Həsənov Nail 2000-ci il Naxçıvan şəhərində anadan olmuşam. 2006-cı ildə Naxçıvan şəhəri 12 nömrəli tam orta məktəbə daxil olmuşam. Sonra müəyyən səbəblərə görə Bakıya köçməyimizlə əlaqədar təhsilimi başı davam etdirmiş və ötən tədris ilində 116 nömrəli tam orta məktəbi bitirib, Bakı Dövlət qəbul imtihanlarında iştirak edib Bakı Dövlət Universitetinin hüquq fakültəsinə daxil olmuşam. Maraqlarımda maraqlı məqalələr araşdırıb oxumaq var. Musiqi alətləri ilə maraqlanıram. Necə, nəzər şəkildə yoxsa belə ifa edirsiniz? Gitarla da bacarıram, amma digərləri ilə də çalışıram maraqlanmaq. Aydın. Nail, sizə uğurlar və gəlin mövzu seçiminə keçək. 5 mövzumuz var. Buyurun. Dil və ədəbiyyat. Dil və ədəbiyyat. Nail dil və ədəbiyyatı seçdi və biz Nailinlə dil və ədəbiyyat mövzusunda oyunumuza başlayırıq. Sual belədir, Nail. Get deyir, get. Bu tabeli mürəkkəb cümlə budaq cümlənin hansı növündədir? Vaxt getsin. Vaxt getdi. Vaxt bitdi, buyurun. Mənim fikrimcə bu şərt budaq cümləsidir. Şərt budaq cümləsi deyirsiniz. Bəli. Düzdür fikriniz. Növbəti sual. Sual belədir. Vətəndaşlığımızdan sözündə neçə leksik və neçə qramatik şəkilçi işlənmişdir? Vaxt getdi. Vətəndaşlığımızdan. Ağırsızsa cavab verə bilərsiniz. Bəli, saxlayaq. Saxlayaq vaxtı. İki leksik və iki qramatik şəkilçi var. Hansılardır? Daş və lıq leksik, ımız və dan qramatik şəkilçiləri. Tamamilə doğru. Üçüncü sual. Nə lazımdır ki, Hatəmxan ağadan və ya özgəsindən minnət çəkəsən? Göndər qonşuluqdan, Ağcabədi kəndindən, Qızılbaşdan gələn dərviş Məstəli Şahı gətirib, necə ki, sənin muradındır, bu işi elə düzəltsin. Müsyo Jordan və Dərviş Məstəli Şahı əsərindən olan bu sözlərin müəllifi hansı obrazdır? Vaxt getdi. Yəni, orada bu obraz məsləhət görür ki, Dərviş Məstəli Şahı dəvət eləsin Ədəmxan ağanın yoldaşı.
Bu əsər yadınızdadırmı? Bəli, yadımdadır. Nail. Köməkdən istifadə. Köməkdən istifadə eləmək istəyirsiniz. Hörmətli auditoriya, bilən varsa, buyurun. Eyvaz Subov, Bakı Slavya Universiteti Filologiya 1-ci kurs. Şəhrəbanu. Belə bir versiya səslənir. Bu, Hətəmxan ağanın yoldaşıdır, amma sırf adı yadımdan çıxıbdır. Gəlin, baş hərfində səslənir. Bizə ad lazımdır, amma yox. Siz sualı oxudunuz mu diqqətlə? Bəli. Nədən söhbət gedir orada? Burada məsləhət görür ki, bəs get dərvişi çağır, gətsin, cavudu eləsin, bu işləri görsün. Bu sözləri kim deyir? Kim məsləhət görür ki, dərviş məsləhət uşağı çağırmaq lazımdır? Cavabınız Şəhrəbanudur. Bu Şəhrəban xanım deyil, bu xanpəridir. Təəssüflər olsun. Çox təəssüf, Nail. Uğurlar sizə. Buyurun. Əziz tamaşaçılar, biz keçirik növbəti seçim turumuza. Sual belədir. Ərəş qəzası 1929-cu ildə ləğv edilmiş, 1930-cu ildən bu rayon yaradılmışdı. Rayonun mərkəzi 16-cı əsrdə salınmış, 1900-cü ildən şəhər statusu daşıyan eyni adlı şəhərdir. 18-ci əsrə aid edilən Surxay qalası bu rayonun ərazisində yerləşir. Haqqında danışdığımız bu inzibati rayon hansıdır? Vaxt getdi. Xəyalə Neymətli. Xəyalə xanım. Məncə bu rayon Ağdam rayonudur. Səhvdir cavabınız. Bu Ağdam deyil. Vaxt getdi. Səyyad Yusifli birinci olub. Səyyad, buyurun. Mənim fikrimcə bu Ağdaş rayonudur. Ağdaş rayonudur. Bəli, bu Ağdaş rayonudur, düzdür. Hörmətli tamaşaçılar, növbəti iştirakçımız Səyyad Yusiflidir. Səyyad, buyurun. Səyyad, xoş gördük. Xoş gördük. Uğurlar sizə. Çox sağ olun. Və özünüzü təqdim edəyim. Mən Yusifli Səyyad Sahiboğlu, 2000-ci ildə Zaqatala rayonunda anadan olmuşam. 2006-cı ildə Zaqatala şəhər Xəlbi Qurbanov adına 3 nömrəli tam orta məktəbin 1-ci sinifinə daxil olmuşam. 2017-ci ildə həmin məktəbi bitirərək qəbul imtahanlarında 3-cü qrup üzrə 690 bal toplayaraq prezident yanında dövlət idarəçi akademiyasının hüquqşünaslıq ixtisasına qəbul olmuşam. Hal-hazırda həmin universitetin akademiyanın 1-ci kursunda təhsil alıram. Maraqlarım barədə, yəni tipik yeniyetmə maraqları belə deyim, futbol izləmək, futbol oynamaq, eləcə də bədii kitablar oxumaq xoşlayıram və musiqidə maraqlarım arasında axır. Tipik yeniyetmə maraqları. Amma siz yeniyetmə deyilsiniz axı. Nəyə bəs? Siz gəncsiniz. Hələ ki özüm gənc hissəyəm. Səyyad, etirafa görə çox sağ olun. Sizə uğurlar və gəlin növbə seçiminə keçək. Buyurun. Tarix və etnografi. Tarix və etnografiya. Səyyad tarix və etnografiyanı seçdi. Biz Səyyadla tarix və etnografiya mövzusunda oyunumuza başlayırıq. Sual belədir. Eldənizlər dövlətinin axırıncı hökmdarı olan Özbək neçə il hakimiyyətdə olub? Vaxt getdi. Vaxt saxlayaq. Saxlayaq. Mən Özbək 1210-1225-ci illər arasında hakimiyyətdə olub 15 il. Tamamilə doğru. Səyyad, 1792-1806-cı illərdə hakimiyyətdə olmuş bu Bakı xanının dövründə Rusiyada İran Bakı xanlığını tutmağa çalışırdı. Sözü gedən bu xan kimdir? Hüseyin Qulu xan. Hüseyin Qulu xan. Düzdür. Və üçüncü sual. 343-cü ildə Albaniyada öz qohumu olan Arşaki nümayəndəsi Urnayr hakimiyyətə gətirən Sasani hökmdarı kim idi? İkinci Şapur. İkinci Şapur. Düzdür. Səyyad, sürətlə, uğurla siz birinci mövzunu bitirdiniz və mövzunu dəyişməliyik. Dil və ədəbiyyat olsun. Dil və ədəbiyyat. Səyyad dil və ədəbiyyatı seçdi və biz dil və ədəbiyyat mövzusunda oyunumuzu davam etdiririk. Sola keçməzdən əvvəl Səyyad, dediniz ki, 690 bal toplamışsınız. Bu 10 balı hansı suallarda siz itirdiniz? Çox paradoksaldır, çünki mən tarixdən səhv eləmişdim. Tarixdən?
Qalan hamısını düz yazmışsın. Olur həyatda belə düz metamorfozlar. Və dil və ədəbiyyatdan sual. Silsilə təşkil edən, üç hissədən ibarət olan romanlar ədəbiyyatşünaslıqda necə adlanır? Trilogi. Trilogi, düzdür. Səyyad, hamıya məlumdur ki, payızda meyvə bol olur. Bu tabeli mürəkkəb cümlədə budaq cümlənin hansı növü işlənmişdir? Mübtəda budaq cümləsi. Düşünmədən. Tamamilə doğrudur. Efir vaxtımızı qənaət etdiyinizə görə təşəkkür edirik və üçüncü sual. İlyas Əfəndiyev bu piyesini 1954-cü ildə yazmışdı. Piyesdə konflikt sosial xarakter daşımır. Orta ailənin üzvləri arasında özünü göstərir. Piyesin konfliktinin tərəfləri Ər Xosrov və Arvad Dilşad olan bu əsər hansıdır? Ata evlər ailəsi. Oxumusunuz bu əsər? Xeyr, oxumamışam. Amma məlumatınız var. Məlumatınız var. Tamaşasını da baxmamışsınız? Yox. Azərbaycan televiziyasında, onun televiziya tamaşası formasında çəkilir. Çalışarım, baxarım. Mütəmadi olaraq göstərilir efirdə. Baxarsınız, maraqlıdır. Fuad Poladov oynayır, Zərnigər Ağakişiyeva və Məlik Dadaşov böyük aktyorlarımız. Atayevlər ailəsi piyesi, düzdür. Səyyad və üçüncü mövzu. Ümumi mövzu. Ümumi. Çox maraqlı mövzudur. Bəli. Səyyad ümumi mövzunu seçdi və biz Səyyadla ümumi mövzuda oyunumuzu davam etdiririk. Bu şəkilli sualdır. Gəlin monitora baxaq. Şəkildə gördüyümüz bu musiqi aləti həm görkəmi, həm də səsinə görə tütəyə çox bənziyir. Üzeyir Hacıbəyli bunu ən pürməlahət və eşkinigar alət adlandırmışdı. Xalq arasında bəzən şümşat adlanan bu qədim musiqi aləti hansıdır? Vaxt getdi. Vaxt bitti. Versiyam var, amma versiyam çox güman ki, düzgün olmayacaq. Tulum versiyasıdır, amma məncə o deyil. Kömək istəyirəm. Kim kömək edə bilər? Buyurun. Faik Quliyev, Bakı Dövlət Universiteti 1-ci kurs. Mənim fikrimcə bu fleytadır. Qədim Azərbaycan musiqi aləti fleyta. Faik deyir ki, bu qədim Azərbaycan musiqi aləti fleytadır. Yox, təbii ki, fleyta deyil. Təbii ki, fleyta deyil. İkinci köməyiniz də var kömək edən olsa. Gəlsin, gəlsin. Bir köməkdən istifadə edəmiz. Bir köməkdən istifadə edəmiz. Rasim gəlsin. Kim? Rasim. Rasim. Həsənzadə Rasim, Azərbaycan Dillər Universiteti, cavab zurna. Rasim də deyir ki, Rasimin fikrincə bu zurnadır. Əyləşin, çox sağ olun. Çox pozitiv oyunçusuz Səyyad. Sağ olun. Həmişə də belə qalın, həqiqətən də yeni yetməliyidən hələ çıxmamışsınız. Amma bu musiqi alətinin adı nədir? Zurna dedilər, qəbul edirsiniz, yoxsa qəbul eləmirsiniz? Eləyək, qəbul eləyək, zurna olsun. Zurna olsun. Eləyirsiniz. Qəbul eləyim cavabınızı? Versiya, bir iki versiya fırlanır beynimlə. Hansılardır? Balabandır, balaban, məsələf ömürsüz, zərb aləti olmalıydı. Fleyta, inanmıram, Azərbaycan aləti olsun. Tulum olmalı. Hansı cavabınızı qəbul edeyim? Zurna olsun. Zurna olsun. Olsun zurna. Qəbul elədim. Xanım, sizin versiyanız var idi, deyəsən. Hansı? Təbii ki, Səyyad, fleyta qədim musiqi Azərbaycan, xüsusən də qədim Azərbaycan aləti deyil. Balaban deyirsiniz, deyirsiniz zərb alətidir. Xeyr. Balaban da nəfəsli alətdir. Amma şəkildə gördüyünüz balaban deyil. Bu tütəkdə deyil, sualda yazıldığı kimi. Zurna da deyil. Zurnanı siz görmüşsünüz? Aşıqların yanında zurnaçılar olur. Bilirdim zurna deyil de, sadəcə bir variant deməliydim ona görə. Heç bir variant ağlama gəlmədi, ona görə zurna dedim. Onun adı mahnılarda, şeirlərdə, qəzəllərdə olur.
Siz ikinci köməkdə xanımdan soruşsaydınız, xanımın versiyası var idi. Eşitdim, can sağ ol. Bu nə idi? Ney? Təəssüf. Səyyad, həmişə pozitiv olun. Uğurlar sizə. Çox sağ olun, buyurun. Hörmətli tamaşaçılar, biz iki finalçı ilə keçid alırıq final turumuza. Beləliklə, final. Hörmətli tamaşaçılar, biz final turundayıq və bugünkü yarışmamızın finalında iki iştirakçımız var. Seyfəli Nuriyev və Cavad Əliyev. Hörmətli finalçılar, sizi təbrik edirəm finala gəlib çatmağınız münasibəti ilə və uğurlar arzulayırıq. Hər birinizə final turumuzun qaydaları, seçim turumuzun qaydaları ilə eynidir. Yəni, mən final sualını səsləndirəcəm, vaxt getdi deyəcəm və zil səsindən sonra siz düymələri basacaqsınız. Bizdə final turumuzda və seçim turumuzda da bilikdən əlavə çeviklik tələb olunur. Çalışın, çevik olasınız. Hazırıqsa final sualı. Final sualı səsli sualdır. Bir musiqi fragment eşidəcəksiniz. İndi gəlin dinləyək. Dinlədiyiniz rəqs oyun havaları arasında şən ifa edilən rəqslərdəndir. Bu rəqs adından da göründüyü kimi köçəri maldarların bayram şənliklərində, toylarda ifa etdikləri rəqslərdən biridir. Sözü gedən rəqsin musiqisini bir çox Azərbaycan, o cümlədən xarici ölkə bəstəkarları öz əsərlərində istifadə ediblər. Bu gözəl rəqs hansıdır? Vaxt getdi. Seyfəli Nuriyev birinci olub. Seyfəli, buyurun cavabınız. Mənim fikrimizə bu tərəkəmə rəqsidir. Tərəkəmə? Bəli. Həcanlanmayın. Rahat. Cavad, siz heç basmadınız, cəhd eləmədiniz. Bilmirdiniz. Seyfəli, dediniz tərəkəmə. Seyfəli, bu həqiqətən tərəkəmədir. Və siz bugünkü oyunumuzun qalibisiniz. Buyurun. Seyfəli, təbrik edirəm sizi. Uğurlar arzulayıram. Və sizin hədiyələrinizi böyük məmnuniyyətlə təqdim eləmək istəyirəm sizə. Mən Azərbaycanlıyım, intellektual oyununun qalibi. Bu diplom Gənclər və İdman Nazirliyinin diplomudur. Bu notebook isə Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Nazirliyinin hədiyəsi. Onu da qeyd etməliyəm ki, siz qarşıdakı oyunlarda, yaşamalarda, onluğun oyununda iştirak edəcəksiniz və ilin qalibi adı uğrunda mübarizə aparacaqsınız. Qarşıdakı oyunlarda da sizə uğurlar arzulayıram və ürək sözləriniz varsa, buyurun, deyə bilərsiniz. Əvvəla bu an mən çox sevincəyəm, çünki 8-ci sinifdən bəri olan bir arzumu yerinə yetirdim. Yəni, 8-ci sinifdən bəri mən həmişə mən Azərbaycanlıyam oyuna qatılmaq istəyirdim və qatıldım və qalib gəldim. Bu baxımdan çox sevincəyəm və hər halda bu təkcə mənim uğurum deyil, çünki mənim burada qalib gəlməmin əsas səbəbi mənim burada da tək qolmayan dostlarım var, çox sağ olsunlar, qohumlarım, ailə üzvlərim və ən vacib yerdə valideynlərim və hətta bəzi anlarda valideynlərimdən də üstün olan müəllimlərimə buradan çox böyük təşəkkürlərimi göndərirəm. Çox sağ olun. Biz də Seyfəli sizə uğurlar arzulayırıq. Cavad sizə orada çox gürültülü alqışlar göndərdi. Cavad, həmişə belə pozitiv olun. Sizlə də oynamaq həqiqətən də böyük zövq idi və növbəti qarşıdakı yarışmalarda görüşənədək. Çox sağ olun. Buyurun. Bu da bugünkü verilişimizin sonu istəkli tamaşaçılarımız. Yarışmamızın növbəti oyunu da belə arxada qoyduq.
Məqsədimizə nail olmaq, yəni Azərbaycanımızı tanımaq və tanıtmaq üçün bu gün də yaddaşımızı təzələdik. Eləcə də yeni biliklərə yələndik. Bilik hər qapını açar deyirlər. Əgər biliklisənsə, uğur qapıları şübhəsiz üzünə açıq olacaq. Odur ki, əziz gənclərimiz, oxumaqdan, biləklərə yələməkdən yorulmayın. Bugünlük isə bu qədər. İstəkli tamaşaçılarımız gələn həftə görüşmək ümidi ilə hələlik.